Azərbaycanın Milli Təhlükəsizlik Naziri olduğu dövrdə cinayet yolu ilə əldə etdiyi 100 milyonlarla vəsaiti ölkə xaricinə çıxaran Eldar Mahmudov yeni çətinliklə üzləşib. Xatırladaq ki, sabiq MTN şefinin İspaniyanın Mallorca adasında 50 milyonluq mülkləri prokurorluğun araşdırması prosesindədir. Hazırda İspaniyanın prokurorluq orqanları Eldar Mahmudovun övladlarının adına rəsmiləşdirdiyi bu mülklərlə bağlı istintaq araşdırması aparır. Qeyd edək ki, Mahmudovlar bundan qabaq eyni problemlə Böyük Britaniyada üzləşib. Bu arada Günün Səsi infonun əldə etdiyi daha bir məlumat Eldar Mahmudovun Bakıdakı əmlakları barədə olub. Məlum olub ki, Eldar Mahmudovun vəzifəsini itirməsinə, yaxın çevrəsinin həbsdə olmasına baxmayaraq, Bakıda icarəyə verdiyi obyektlərdən külli miqdarda vəsait qazanır. Eldar Mahmudovun təkcə Bakı şəhərində icarəyə verdiyi mağazalar, restoranlar və digər daşınmaz əmlaklardan aylıq qazandığı icarə pulu 1 milyon manatı keçir. Göründüyü kimi ölkədən çıxışına stop qoyulan Mahmudov buna baxmayaraq Bakıda rahat şəkildə yaşayıb pul qazana bilir. Onun tamahının qurbanı olan generallar və nazirliyin ali zabit heyətinə daxil olan digər şəxslər isə həbsxanada onu söyməklə cəzalarını çəkir. Görünür, onlar hesab edirmiş ki, Eldar Mahmudovun güclü əli onları qoruyacaq. Amma atalar demişkən, sən saydığını say, gör fələk nə sayır. Ümid edirik ki, Britaniyanın və İspaniyanın hüquq mühafizə orqanları kimi Azərbaycanın da aidiyyəti qurumları Mahmudova ayda 1 milyon manatdan çox gəlir verən obyektlərin izinə düşəcək.